Əslində Azərbaycanla Ermənistanın sərhəddində nə baş verib ki? Orada Azərbaycan tərəfindən Ermənistanın sərhədlərinin pozulması hadisəsi baş verməyib. Azərbaycan sərhədçiləri mövsümün dəyişməsi ilə əlaqədar daha çox qarla örtülü olan yüksəkliklərə öz ön postlarını irəli çəkiblər. Amma o ön postlar yenə də Azərbaycan ərazisində quraşdırılıb. Ona görə də hesab edirəm ki, Azərbaycan hərbçilərinin hərəkətlərində hər hansı provokativ və məsuliyyətsiz davranış yoxdur və bu qiymətləndirməni doğru hesab eləmirəm. Amma biz bu barədə açıq danışmalıyıq. Necə oldu ki, bəs bizim öz sərhədlərimiz çərçivəsində etdiyimiz hərəkətlər təkcə ABŞ rəsmiləri tərəfindən yox, elə bütün dünya tərəfindən bizim əleyhimizə qiymətləndirildi. Bəs provokativ davranışlar kimi, hətta bəziləri tərəfindən Ermənistana təcavüz kimi qiymətləndirildi. Nə baş verdi? Birdən-birə necə oldu ki, heç o boyda 2-ci Qarabağ savaşında Azərbaycana qarşı olmayan böyük beynəlxalq güclər birdən-birə Azərbaycanın əleyhinə açıqlamalar verdi. Biz bu barədə açıq danışmalıyıq və özümüzün, bizi təmsil edənlərin, Azərbaycan hakimiyyətinin məsuliyyəti barədə də biz danışmalıyıq. Bilirsiniz, Azərbaycan hakimiyyətini təmsil edənlər, elə İlham Əliyev özü başlı olmaqla, elə sanırlar ki, onlar ölkənin daxilində xalq üçün bir şey, dünya üçün başqa şey deyə bilərlər. Ölkənin əhalisi üçün deyilən sözlərin sadə lövcəsinə elə burada da qalacağını düşünürlər sanki. Amma axı o edilən çıxışlar, daxili auditoriya üçün edilən çıxışlar dərhal ermənilər tərəfindən hamısı yazılır, bütün dünyaya paylaşılır, aləmə haray çəkilir ki, Azərbaycanın dövlət başçısı belə bəyanat verdi bizə qarşı. Onlar bəlkə də bilirlər ki, əslində o bəyanatların arxasında hansısa bir ciddi bir niyyət, məsələn, Zəngəzuru azad etmək, Zəngəzura daxil olmaq, orada Azərbaycan bayraqlarını qaldırmaq kimi bir ciddi bir niyyət yoxdur. Bu daxili auditoriya üçün deyilmiş sözdür. Sadəcə Azərbaycanın dövlət başçısı görür ki, müharibədən sonra ölkənin sosial problemlərini həll edə bilmir və ya heç həll etməyə cəhd eləmir. Ölkədə çox böyük və ciddi sosial gərginlik var. Qarabağla bağlı üçtərəfli bəyanat yerinə yetirilmir. Hələ də üstündən neçə ay keçib, amma hələ də erməni silahlı qüvvələri Qarabağı tərk etməyiblər. Nəinki tərk etməyiblər? Xankəndində gövdə göstəricisi nümayiş etdirirlər, parad keçirirlər və hər kəsə nümayiş etdirirlər ki, Xankəndinin sahibi bizimlə vuruşan, bizim igidlərimizi şəhid eləyən həmin o erməni ordusunun qalıqlarıdır. Hətta Rusiya dırnaqarası süd məramlarının müşayiəti altında hərəkət elədiyimiz yollarda belə o qondarma rejimin polisləri gəlib post qoyublar. Qarabağın daxili yollarına özləri nəzarət edirlər. O cümlədən Zəngəzurdan açılmalı olan həmin o dəmir yol xətti, avtomobil yolu üçün imkanlar da təmin olunmur. Artıq 6 aydan da çoxdur ki, ermənilər Laçın dəhlizindən istifadə edirlər. 50 mindən artıq adam qayıdıb gəlib Qarabağda yaşayır, amma hələ də Zəngəzurda imkan verilmir ki, dəmir yolunun bərpası prosesi başlansın və digər kommunikasiya məsələləri həll olunmamış qalır və bu xalqda narazılıq yaradır. İlham Əliyev bunu bilir. Ona görə də görünür ümid eləyir ki, indi bu Zəngəzurla bağlı söhbət milli hisslərə toxunur və bu barədə danışıqlarla real problemləri arxa plana keçirmək olar, insanların başı qatılar, daha heç kim sual verməz ki, yaxşı biz Zəngəzuru alamıqsa, bəs niyə Xocalını almadıq, niyə Laçını almadıq, niyə Xankəndini almadıq, Xocabəndi, Ağdərəni azad eləməmiş bizim axı Ermənistanın sərhədləri içində olan, keçmişdə bizim olmuş olsa belə, amma bugün dünya tərəfindən Ermənistan ərazisi hesab olunan ərazini biz niyə görə gedib almaqla təhdid edirik? Bilir ki, milli hisslər imkan vermir. Sadə vətəndaş bu sualı versin. Əksinə, insanların bir çoxu səmimi qəlbdən ruhlanır. Bilirsiniz, axı, məsələnin başqa bir tərəfi də var ki, Zəngəzur ərazisi doğrudan da tarixən Azərbaycan ərazisidir. Hətta Xalq Cumhuriyyəti vaxtında İlham Əliyevin hər fürsətdə tənqid, təhqir elədiyi, aşağıladığı Xalq Cumhuriyyəti vaxtında həmin Zəngəzur
Azərbaycan Xalq Cumhuriyyətinin ərazisiydi. Orada bəli Azərbaycan bayraqları dalğalanırdı. Amma Bolşeviklərin vaxtında, Sovetlərin vaxtında o ərazilər verilib Ermənistana. Və çox təəssüf ki, 91-ci ildə Azərbaycanda, Ermənistanda, digər Sovet Respublikalarda müstəqilliyini bərpa eləyəndə ilk qurulmuş Xalq Cumhuriyyətlərinin sərhədləri yox, SSR-nin tərkibində mövcud olmuş Sovet Sosialist Respublikalarının sərhəddi əsas götürülüb. BMT bütün respublikaları o sərhədlə tanıyıb, o cümlədən Azərbaycanı da, Ermənistanı da. Yəni, Zəngəzuru Ermənistan ərazisi kimi BMT və bütün beynəlxalq qurumlar tanıyıb. Ona görə də biz indi Zəngəzuru biz azad eləyəcəyik, bayrağımızı orada taxacaq deyəndə bilməliyik ki, bu BMT-nin Ermənistan ərazisi kimi tanıdığı ərazidən gedir söhbət. Bəs niyə bunu deyildi, bu iki başlı ifadələr işləndi? Bilirsiniz, dünyanı çaşdıran bu oldu ki, bizim o sərhəd qoşunlarının yer dəyişməsindən 1-2 həftə əvvəl Zəngəzur dəhlizindən danışan zaman İlham Əliyev dedi ki, biz alacağıq Zəngəzuru ya diplomatik yolla ya da zorla. Alınmasa zorla. Orada əlbəttə ki, o, mən başa düşürəm, soruşan olsa özü də deyər ki, dəhlizi nəzərdə tutur. Amma axı orada ifadə Zəngəzuru getdi, dəhlizi yox. Və ikincisi də, əgər bu dəhliz ərazisi Ermənistan ərazisidirsə, əlbəttə ki, onu biz üç tərəfli razılaşmanın şərti olaraq o nəqliyyat dəhlizində alacaq. Ora ordu yer etməklə yox. Orada bir populizmə yol verildi. Daxili istifadə üçün. İnsanların bir daha vurğulayıram ki, milli hisslərini coşdurmaq, müvəqqəti o emosiyalardan bəhrələnmək, milli hisslərdən manipulyasiya edib, Qarabağda əslində başa çatdırılmamış işləri arxa plana keçirmək, unutdurmaq, sosial problemləri arxa plana keçirmək, elə bir vəziyyət yarandı ki, insanlar utandılar, hətta qazi də öz dərdindən danışmağa bir neçə gün utandı ki, daha ordumuz artıq bayrağı Zəngəzura sancır, mən biraz dözüm. Eybi yox, mənə qrup vermirlər, mənə sığorta vermirlər, mənə baxan yoxdur, şişə serib yatırıb, atırıblar ata evmə. Mənimlə maraqlanan yoxdur, amma ordumuz Zəngəzuru azad eləyirsən demə, bayrağımız Zəngəzura takılır. Və İlham Əliyevin bu açıqlamasının ardınca hökumətin yandaş mediyası, bütün baxın, saytlar, səhifələr, hamısı şok başlıqları verdilər. Ordumuz Zəngəzura daxil oldu, bayrağımız Zəngəzurda dalğalanır, Paşinyan 6 ay möhlət istədi ki, Zəngəzuru bizə təhvil verməyə. Belə məsuliyyətsizcəsinə bir ajiyataj yaradıldı, bir kampaniya aparıldı. Siz bunu yaxşı bilirsiniz, Sevinç xanım, hörmətli izləyicilərimiz də bilsin. Dünyada ümumiyyətlə bölgənin monitoring ilə məşğul olan səfirliklər, diplomatik heyətlər, beynəlxalq təşkilatlar həm hökumət, həm də müstəqil medianı analiz edirlər, monitoring edirlər. Elə bu günlərdə siz ictimailəşdirmişdiniz ki, Harvardın araşdırma mərkəzlərinə tövsiyə olunur ki, regionla bağlı, Azərbaycanla bağlı məlumatları öyrənmək üçün 3 televiziya kanalının monitoringini etsinlər, izləsinlər. Hökumətin mövqeyini bilməkdən ötürü ASTV-ni və daha obyektiv, müxalif mövqe ilə tanış olmaqdan ötürü Osman Qızı YouTube kanalını və Turan televiziyasını məsləhət vermişdilər. Nə demək istəyirəm? İstənilən bölgəni analiz eləyən qüvvə, beynəlxalq təşkilat, səfirlik hökumət mediasında, hökumətin yandaş mediasında, elə müxalifət mediasında izləyir. O başlıqları görürlər və provokativ olan o idi. Azərbaycanın daxili istifadəsi üçün güya. Bunlara elə gəlib ki, indi 17-ci, 18-ci əsrdir. Sən burada ölkənin daxilində xalqı aldatmaq üçün nəsə deyirsən və ondan dünyanın xəbəri olmur. Başa düşmək lazımdır ki, bugün bizim hər birimiz nə danışırıqsa o ictimaidir. O bizim mövqeyimizdir. Biz fərqləndirə bilmərik ki, bunu mən daxili istifadə üçün deyirdim, kimisə aldadıb manipulyasiya etmək üçün, onun milli hisslərinə toxunmaq üçün, müvəqqəti bir neçə günlük dəstəyini qazanmaq üçün mən bunu deyirdim, yoxsa bu mənim ciddi niyyətimdir. Ona görə də biz bilməliyik ki, bugün heç bir şeydən Azərbaycanın haqlı ikən, öz sərhədləri içində ikən haqsız duruma düşməsi, dünyanın hər tərəfindən qınanılırıq, təcrid olunuruq. Bizi sıxışdırırlar sanki biraz da Rusiyanın, belə deyək ki, himayəsinə. Rusiyadan asıllığımız daha da artır.
Qərb dünyasından daha da qopuruq, təcrid olunuruq. Ermənistana yeni-yeni müttəfiqlər qazandırırıq. Bunun hamısı, bax o səhv, bir neçə günlük emosional dəstəyə hesablanmış, məsuliyyətsiz, provokativ açıqlamaların nəticəsidir. Biz bunu bilməliyik ki, bu barədə danışmalıyıq. Hökumət özünə çəkidüzən verməlidir. Populistcəsinə, arxasında dura bilməyəcək. Nəinki arxasında dura bilməyəcək. Hətta ölkəyə, milli maraqlarımıza zidd olan açıqlamalarla bir neçə günlük çox da məlumatlı olmayan insanları coşdurmaq, onların güyə rəğbətini qazanmaq nəyə gətirib çıxarır? Dünən artıq Ermənistanın Vardenis rayonunun meri açıqlama verib ki, bizim hərbçilərlə aparılan danışıqlarda Azərbaycan hərbçiləri təsdiq ediblər ki, əgər xəritələrlə sübut olunsa ki, Azərbaycan hərbçiləri sərhədimizi keçiblər, onlar geri qayıdacaqlar. Hətta deyib ki, güya üzr istəyəcəklər. Deməli, bizim Azərbaycan-Ermənistan sərhədini pozmaq kimi bir niyyətimiz yoxdur. Neçə gündür bu barədə Xarici İşlər Nazirimiz bütün dünyaya izahat verir. Onu niyə bu vəziyyətə saldıq ki, o hamıya izahat verir? Ya Xarici İşlər Nazirliyinin idarə rəisi, mətbuat xidmətinin rəhbəri, tək qalıb ortalıqda, 12 maydan Paşinyan bütün dünyanı götürüb başına ki, torpaqlarımıza təcavüz olunur. Azərbaycan hakimiyyəti 3-4 gün sustu, cavab vermir. Güya buradakı bu daxildə populist səhvlər üçün, saytlar üçün şərait yaradır ki, onlar burada ajiyataja artırsınlar ki, artıq Zəngəzuru azad edirik. Belə siyasət olar mı? Bu uşaq oyuncağıdır mı? Dövləti rəhbərliyi eləyən insanlar məsuliyyətlə davranmalıdırlar və haqlı ikən, haqlı işimizi belə haqsız duruma salmamalıdırlar. Ona görə də bu bir ibrətdir. Biz bilməliyik ki, bizim bugün əsas işimiz Qarabağda, o ərazidə ki, bizim suverenliyimizi heç kim dana bilmir, heç kim mübahisələndirə bilmir. Həmin o ərazidə öz suverenliyimizi təmin etməyə çalışmalıyıq. Əgər kimsə Xocalını qoyub, Xankəndini qoyub, Xocabəndi, Ağdərəni qoyub, Yerevanla, Zəngəzurla, Göyçə ilə uğraşırsa, onlara bayraq sancmaq haqqında danışırsa, bilin ki, sizi aldadır. Bugün nağd, mübahisəsiz hüququmuz bu bölgələrədir. O bölgələri bizim əlimizdən alıblar. Əgər son 6 aya qədər o bölgələri Ermənistan işğalda saxlayırdısa, indi də həmin bölgələrdə yenə də separatçılar hökmranlıq eləyir, onların təhlükəsizliyinə təminatı da Rusiya verir. Ona görə də biz millət olaraq prioritetlərimizi düzgün qiymətləndirməliyik. Siyasətçilər, xüsusilə də hakimiyyəti təmsil edənlər, açığı bunu da deməliyəm mən, dünyada bir qayda olaraq bəzi hallarda bəzi müxalifətçilər özlərinə populizmi rəva verirlər, görürlər. Amma Azərbaycanda hər şeyin yeri səhv düşür. İndi Azərbaycanda hökuməti təmsil edənlər həm də məsuliyyətsizcəsində bir populizmlə məşğuldurlar. Və insanların milli hisslərini açıq-aşkar manipulyasiya edirlər, istismar edirlər. Ona görə də hesab edirəm ki, bu bir ibrət olmalıdır ki, bundan sonra heç olmasa, heç kim Azərbaycan xalqının milli hisslərini istismar eləmək bahasına xal qazanmaq fikrinə düşməsin, çünki əks təsiri var.